Dəniz yolu ilə Avropaya getmək istəyən miqrantların faciəsi bitmir. Növbəti bədbəxt hadisə Yunanistanın Paros adası istiqamətində yaşanıb. Təhlükəsizlik normalarına cavab verməyən qayığın batması nəticəsində azı 13 nəfər həlak olub. Onlarla miqrantın isə itkin düşdüyü bildirilir. 63 nəfər xilas edilib. Qayıqda 80-dən çox mühacir olub. İlkin ehtimallara əsasən qayığın batmasına onun həddindən çox yüklənməsi səbəb olub.